Hər bir padişahın, hər bir böyük şəxsiyyətin bir xəzinəsi olur. Sən Allahın xəzinəsi nədir? Hardadır? Bir Allahdan nida gəlir Davud əleyhissalama. Deyir ki, ey Davud, mənim xəzinəm ərşdən yekədir, ulduzların sayından çoxdur. Yerdən böyükdür, göydən ucadır. Və o boyda saydı deyir, Davud əleyhissalam az qaldı özündən geçsin. Ki Allah bu hardadır? Yerini göstər biz də bilək. Allahdan nida gəldi ki, dedi, o möminlərin qəlbidir, möminlərin qəlbindədir. Dedi, mənim xəzinəm müminin qəlbidir. Ona görə Həzrət Rəsulullah Kəbə evinə baxdı, dedi, sən nə gözəl evsən, nə böyük məqamın var sənin. Amma bununla öyünmə, Allah Teala müminin məqamını səndən uca qərar verir. Müminin qəlbi o qədər önəmlidir ki, insan gərək bir müminin qəlbini sındırmaya, insan gərək bir müminin abrını aparmaya. Bugünkü gündə çox təəssüflər olsun ki, bütün qüvvələr, təşkilatlar əl-ələ veribdilər, bir-birinə həmrəylik eləyirlər ki, bir müminin, bir əhl-i beyt tərəfdarının, bir vilayət xəttində addımlayanların abrını aparsınlar. Allah Teala qiyamət günü öz haqqından keçəcək, amma bunlardan keçməyəcək. Allah bunlardan keçməyəcək ki, onun şah əsəri olan, yaratdıqlarının içərisində ən üstün olan insanın və insanların içində də ən üstün olan bəndə, müminin haqqını bir insan tapdalıya. Bundan keçməyəcək.